Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz gibi sentyabrın 19-20'sinde Qarabağda keçirilən antiterror tədbirləri zamanı yaralanan Daxili İşlər Nazirliyinin Çevik Polis Alayının polis nəfəri Əziz Bəy Muradov bugün şəhid olub. Qafqaz İnfo xəbər verir ki, 44 günlük vətən müharibəsində də iştirakçısı olan Əziz Bəy Muradov müharibə vaxtı azad edilən yaşayış məntəqələrindən birində piano ifa etməsi ilə məşhurlaşmışdı. Qeyd edək ki, şəhidin dəfin mərasimi Sabirabad rayonunun Ulacalı kəndində olacaq. Əziz Bəy Muradov 44 günlük vətən müharibəsindən sonra Qubadlının azad olunmasına görə və Zəbrayılın azad olunmasına görə medalları ilə təltif edilmişdi. Allah rəhmət eləsin.